Salam aleyküm. Gördüyünüz kənd Hinşen kəndidir. Şuşa rayonuna məxsusdur və bu kənd bizə çox lazımdır, çox vacibdir bu kəndin bizdə olması. Çünki bu yaxın ərazilərdə elə bir uyğun kənd yoxdur ki, oradan Laçın dəhlinizi nəzarətdə saxlaya bilək. Bu Hinşen kəndi çox gözəl mövqeydə yerləşir. Bu yaxşı bir hərbi hissə düzəltmək olar, hərbi baza düzəltmək olar. Ona səbəbdə əraziləri nəzarətdə saxlamaq olar. Hal-hazırda ordumuz yüksəkliklərdə yerləşiblər, sağ və sol tərəfdə kənddən. Ancaq kəndin içində bir neçə erməni qalıbdır deyən kəndi Azərbaycanın nəzarətinə vermirlər. Yəni əhali dirənir, mən burada yaşayıram, kim gəlir gəlsin, kimin olur olsun, mən kəndimdən çıxmıram deyir. Üstəlik də rusları köməyə çağırırlar, ruslar bunlara gəlib köməklik eləyir, yollarını açır, Azərbaycana qarşı burada post qururlar. Niyə Azərbaycana keçməlidir bu Hinşen kəndi? Danışıqlara əsasən Laçın yolunun 2 kilometr yarım sağa, 2 kilometr yarım sola Rusya sülh məramları nəzarətində olur. Qalan ərazilər Azərbaycanın nəzarətinə keçməlidir. Ona əsasən ordumuz buraya gəlir, bu yolda post qurur, ermənilər hay-küy salır, Rusiyalılar gəlir, dünya səs-küy salırlar, axırı bizim postu oradan qaldırırlar, bu yol açılır. Ona görə bizim bu yerlərdə yerləşən ordumuzun təminatı çətinləşir. Erməni kəndinin içindən keçib getməli olurlar. Üstəlik də bu ermənilər burada silahlıdırlar. Mən bir video gördüm, onu sizə göstərim. Budur, hərbi geyimdə, hərbi paltarda ermənilərdir. Düzdür, silahlarını göstərmirlər. Gördüyünüz əksərisi Talış kəndindən qaçıb buraya gələnlərdir. Öz sırtıq sifətlərinlə bura bizim torpaqdır, biz burada yaşayacağıq deyirlər. Burada hərbi maşın var, hərbi texnikaları var.